Bu yaz özün bir təbiət yarat. Deviz altında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin başlatdığı yaz ağac əkmə kampaniyası davam edir. Zaqatalada təşkil olunan aksiya Səhiyyə Nazirliyi də cəlb olunub. Rayon Mərkəzi Xəstəxanasının nəzdində olan Vərəm Xəstəlikləri Xəstəxanasının ərazisində 150-dən çox ağac dingə əkilib. Mərkəzin əməkdaşlarının və 70-dən çox tibb bacısının iştirak etdiyi aksiya zamanı xəstəxananın həyətində əsasən Şərq Çinarı, Pekan qozu, Eldar şamı, cökə, ipək akasiyası və katalpa ağacları əkilib. Bu çox bir gözəl təqdirə layiq bir aksiyadır və bu aksiya nəticəsində burada əkilən hər bir ağac gələcəkdə təbiətə bir gözəllik verəcək. Burada müalicə olunan xəstələrin istirahəti üçün yaxşı bir şərait yaradacaq.